Bax, bunlar da yaxşı təbii. Bəli, bunların hamısını eləmək istəyirəm. Baxmayaraq ki, biz dəfələrlə bu məsələnin hətta qeydiyyatdan keçməsi ilə də bağlı dəfələrlə xahiş də eləmiş. Bunu Hacı Əhliman da çox gözəl. Amma məsələ qeydiyyatla bağlı məsələ deyil. Məsələ təminlə bağlı məsələ deyil, qardaşlar. Məsələ burası sadəcə ki, bütün bu ərazilər hamısı sökülür. Əgər biz məsələni belə qoyursaq ki, hər yer söküləcək, bu məsələ dəyilməyəcək, onda biz məntiqlə belə çıxış edirik ki, heç nəyi dəyişməyək. Məgər böyük məsələdə, abad olanda elə böyük formadaydılar. Gəlin biz məsələni bu şəkildə qoyaq. Məsidimiz budursa, bundan yaxşı hökumətimiz çıxır. Bu yerə məsələ qoydun ha? Thank you.